Yeməyimizi bişirmək üçün tavamızın içərisinə mal və quzu ətini qup-qup doğrayıb tökürük. Daha sonra içərisinə kərəyağı, yeməyinizin yağlı olub olmaması artıq sizdən asılıdır. Daha sonra içərisinə tökürük duz. Birazdan. Ama çok duzlu tökmürsünüz. Çünkü imenli bu yemek. Duzu çok severdi. Ne kadar duz tökürsünüz tökün. Yine de duz istiyor. Ama ki sonda ise görürsünüz ki yemeğiniz çok duzlu alınır. Buna göre çok duz istifade etmeyin. Biraz da pul biber. Daha sonra tam üzerine çıkana kadar su tökürük. Gazımızın altını yapıyoruz. Normal istilikdən, normal xoddan. Ətimiz demək tam bişəcək, tam yumuşalacaq. Uca yağa düşəcək. Yağa düşəndə bilin ki, hazırdır. Onu demək istəyirəm ki, bunu əvvəlcədən, misal üçün belə baxıb düşünənlər olar ki, əti əvvəlcədən qaynatmaq da olar, qaynadıb sonra qızartmaq olar. Onu deyim ki, bu cür hazırlananda çox dadlı olur və mən bunu bir dəfə sizə inşallah quzu ətindən çox sadə, amma çox dadlı bir yemək. Sırf bu üsulla bişirdiyim bir yeməyi də sizlə paylaşaram. Yəni, qaynatdığınız zaman istər-istəməz o ətin bütün dadı, duzu, bütün vitamini suya keçir. O sudan da çox istifadə etməyəcəyimiz üçün ona görə də bu üsulla hazırlamağı mən daha çox sevirəm. Və bu üsulla hazırlanan zaman həqiqətən də çox dadlı olur, çox ləzzətli olur. İndi yağ da əriyəcək, bütün dadı, duzu, hər bir şey suya keçəcək və su çəkiləcək. Çəkildikdən sonra da yeməyimiz yağa düşəcək, ətimiz də yumşaq olacaq, artıq ətimiz hazır olacaq. Artıq ətim suyunu çəkib, gördüyünüz kimi yağa düşməyə başlayır. Altını söndürürəm. Gözəl bir şəkildə bişdi, suyu tamam çəkildi. Heç bir su əlavə etmədim sonradan. İndi ətimizi qoyuruq kənara. İçərisinə yağımızı alırıq və içərisinə demək yuduğumuz, təmizlədiyimiz tərəvəzlərimizi. Burada badımcan, kök, yaşıl biber və pomidordan istifadə edəcəm. Demək. Tökürük içərisinə. Tərəvəz qarışımımız. Mənim ən çox sevdiyim yeməklərdən biri. Tərəvəz qızartması çox dadlı, çox ləzzətli. Siz istəsəz digər tərəvəzlərdən də istifadə edə bilərsiniz. Daha sonra isə bişirdiyiniz ətimizi üzərinə tökürük və birlikdə bişiririk. Heç bir su qatmırıq, çünki tərəvəzlər öz suyunu buraxacaq. Öz suyunu buraxdıqdan sonra bir yerdən pişib qovrulacaqlar. Tərəvəzlərin suyunu biraz buraxdıqdan sonra, yumşaldıqdan sonra isə tuz səpəcəm. İstiyotda baxacam, bəlkə hə, bəlkə yox. Qapağını örtürük və pişməyə buraxırıq. Artıq yeməyim hazırdır. Çox dadlı, çox ləzzətli, həqiqətən də. Həm doyurucu, həm vitaminli, bol tərəvəzli, mütləq bir şəkildə sınamalı olduğumuz bir yeməkdir. Hər kəsə məsləhət görürəm, çox dadlıdır, çox ləzzətli və çox vitaminlidir. Əgər videonu bəyənsəz, kanalıma abunə olub, videonu like etməyi unutmayın.